əsas prioritetlərdən biri yeni idarəetmə mərkəzləri yaradılması. Yəni, bunlar 4 dənə idarəetmə mərkəzi yaradılıb. O, çox yüksək səviyyədə, yəni 24 saat istehlakçılara xidmət göstərmək idarəetmə mərkəzləridir və hər birində möhtərəm prezidentimiz özü şəxsən iştirak edib. Şəmkir şəhərində, İmişlidə, İmişli şəhərində, Mincəçevirdə və son Qəbələdə, bu il açıldı Qəbələdə 4 və bunlar davam etdiriləcəkdir. O cümlədən yeni inzibati binaların Azərşıqda, yeni yarım stansiyaların inşası və 2019-cu ilin 13 aprelində möhtərəm prezidentimizin sərəncamı əsasında Cənub Regional Enerji Təsərrüfatı İdarəsinin inzibati ərazisi Astara rayonunun 3 kəndinə 1,5 milyon manat vəsait ayrılmışdı. 3 kəndin il dayanıqlı keyfiyyətli enerji təchizatının təmin olunması və artıq o işlər də yekunlaşıb. İndi sistem elə qurulub ki, birbaşa o SMS tipli sayğaclara mesajlar gəlir. Yəni və ya çox operativ olaraq insanlar dözlər, elə bil ki, yəni mütəmadi olaraq gündəlik, yəni aylıq bilirlər ki, bu kommunal xidmətləri ödəmək lazımdır. Çox yüksək səviyyədə mən təşəkkür eləmək istəyirəm. Yəni artıq əvvəllər olurdu belə hallar, gecikdirmə ancaq indi yüksək səviyyədə.